Buyurun bu palada bakın. Bu palatlar yerleşir Bərdə rayon Əyrici meşəsində yerleşen palat meşəsində kırılan ağaçların. Bərdə sakini Vüqar Əliyev Kanal 13-ə şikayət ünvanlayıb. O Bərdənin Əyrici meşəsində palat ağaclarının kəsildiyini bildirib. Vüqar Əliyevin sözlərinə görə Ekologiya Nazirliyinin Bərdə nümayəndəliyi ağacları quru ağac adıyla kəssə də onları nömrələməyib. Şikayetçi iddia edir ki, kəsilən ağaclar sağlam ağaclar olub. Məsələ ilə bağlı, qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Əliyev Vüqar Mustafa oğlu sizə palıd ağaçların çəkərək nümayiş elətdirirəm. Burada palıdın diametri az olduğuna görə bu palıda peçat vururlar. İndi o biri çəkdiklərin palatların diametri yeki olduğuna görə onlara peçadı vurmurlar. Nəyə görə? Ona görə ki, yeki palatın cərməsi çoxdur. Buyurun bu palada bakın. Bu palatlar yerleşir Bərdə rayon Əyrici meşəsində yerleşen palat meşəsində kırılan ağaçların şəkilləridir. Pöhrələrinə bax. Bak, qıraraq göstərirəm. Buna quru palıd demək olar, yoxsa yox. Bu palıda quru palıd demək olar, yoxsa yox. Bunun da yarpaqlarına bax. O palıdla, yaş palıdla bu quru palıd bir yerdə yerləşir. Buna nömrə vururlar. Ona nömrə özlərinə sərf eləmir deyin, ona nömrə vurmurlar. Bu palıda quru palıd demək olmaz. Bax, bunun da yarpaqlarına bax. Bax, palıd yarpağıdır. Düzdür, onlar bana sər deyəcək ki, bunlar hamısı otmotdular. Bax, üstündə yarpaqlayıblar. Bu palıda quru palıd demək olmaz. Ay yanan. Bir kökdən çıxan ağaçlardır. Ağ ağacın pöhrəsidir bu. Bunu yarpaqların ona görə göstərirəm ki, bizim ekologiya etçilərimiz
Azərbaycan Respublikasının Ekologiya Nazirliyi yox, Bərdə rayon ekologiya etçiləri bildirəcək ki, bunlar qurudur. Qurudursa nömrəsi hanı? Yaxşı quruyan ağaç niyə yarpaqlayır? Bu qədər, sağ olun.